Katarakt da gözün daxilindəki billurun bulanmasıdır. El arasında ona mirvari suyu da deyilir. 45 yaşdan yuxarı hər kəsin kataraktaya görə müayinə olunması vacibdir. Əgər vaxtında aşkarlanarsa, aradan qaldırılması çox asandır. Lakin gecikdirildikdə və cərrahi müdaxilə vaxtında olunmadıqda, glaukoma, qara su, uveit və s. göz daxili fəsadlara yol açaraq körlüklə nəticələnir.